Ben hiç yedik istemiyorum, pensiye almıyorum, 64 yaşım var, pensiye yaşım hele satmıyor. Bu yana televizyon deyir böyle, deyirler böyle, evden barışsın, ben zamanı neyle dolansın. Bu maşın olmasa, benim ailem, evde hasta oğlum, acından ölerler. Ne olacak bu? Çıkmayın başta, ne yesinler bunlar? Baksınlar, bir ölçü götürürsün, bir kömeğe yardım, neyse de bir şey. Bir yardım da, yardım veresin başta, ben çıkmayayım böyle. Ben, laf günü sabah hastalığı tutsun beni. Neyle, ben acından ölmeli de ölerim. Evde ağır hastam var, ruhu hastalığı. Onu da ben almam. Bak gün 3 maaş, 2 maaş veririm. Bunun da ağrı. Bu olmasın mevzum azından. Ben yok aile. Yaxşı olacak. Yakin ki birinde çok yakın zamanlarda bu bela üstümüzden götürürler. Cemaat iş yerleri bağlansa cemaatın dolanışı çok çətindir. Çətindir. Mən özüm de. Mən evimde bu dakika xəstəm var. Ağır əməliyyat geçirmişdi. Bağırsaq çölə qoyulubdur. Üçüncü əməliyyatda hazırlaşdıq eləməyə. Yaxşı olar ki, təklif olar ki, imkan daxilində xalqa artısına köməkli eləsinlər ki. Çünki iş yerləri bağlanıbdır, iş yoxdur, heç yana gedə bilmirik, gələ bilmirik. Məcbur çıxmışıq pazara, dolanış çətindir. Yüngül varı da olsa, heç olmasa biraz yardım eləsə hökumət cəmaatı, lap yaxşı olar. Yoxsa ki, hamısı oturub evdə, iş yox, güc yox. Nə vaxta icanda bilinmir hələ. Apteklərdə də spirt zadı yoxdur. Məştağı kəndində bir dənə spirt atışı yoxdur apteklərdə. Üç gündür mən özümü axtarıram, tapa bilmirəm. Yani Məştağı kəndində apteklərdə ne maska var, ne spirt var. Gedib gezib özünüzdə maraqlanın bilərsiniz. İşləmirəm. Pensiya da almıram. Niyə almırsınız pensiya? Hələ 60 verdi. Hələ 3 il var. Ha. Qız da hələ üçün işləmir. Mən içini görürsən ki, oradan tapıram, çörək alıram evə. Kömək edənlər olur mu dövlət idarələrindən, müəssisələrdən, təşkilatlardan, bələdiyyədən, kəsavətindən, icra hakimiyyəti? Yox. Heç hansı kömək eləmir? Heç kim. Başqa dövlətlərdə necə qoy, burada da necə olsun da? Qaspulu, işıqulu, cəmaatın bankı var. Banklar da yansın. Dayandırılsın, banklar da dayandırılsın. Kim deyir ki, bankların pulu kesilsin ya bu işıq pulu, qas pulu bağışlanır. Bu xəyatab yansın. Ha, kəsməsinlər. Kəsməsinlər, bəli. İşlər yoxdur, cəmaat neynəməlidir? Cəmaat neynəməlidir, qardaş? Mən də öləm sənsən. Mən işıq pulunu, qas pulunu neynə verməliyəm? Bankın pulunu neynə verməliyəm? Adam var kütlə qızılını qoyub zalog bankda. Neynə verməlidir o pulu? Oğurluq eləməlidir. Oğurluq da eləmək mümkün deyil, hamı evində oturub. Oğurluğun da çörəyi kəsilir. Oğurluğa da nəzər almaq lazımdır, onu da demək lazımdır. Pul yox, qalmış avara, neyini ye? Hükumət işini işləyənlərə başa düşmək olur ki, yəni ki, bu aylıq şəhədi məcavizini alacaq, pulunu alacaq, adi 3 sumat, 4 sumatdır. Bunun fəhlə işləni var, nə bilim, süpürgəçi işləni var, haradasa kəsib insan var da, bu dövlət işini işləməyən insanlar var. Bəs onun vəsifəti bizə maraqlıdır ki, necə olacaq, dolanışıq necə olacaq. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.